Salam, xəbərlərin axşam buraxılışına baxırsınız. Əvvəlcə anonslarla tanış olaq. Keçmiş MTN əməkdaşları dövlətə xəyanətdə ittiham olunur. Azel TV-nin baş redaktoru azadlıqda. Siyasi məhbus Fuad Əhmədli yenidən Karsa salındı. İndi isə daha ətraflı. Keçmiş MTN əməkdaşları dövlətə xəyanətdə ittiham olunur. Zakir İsmailov və Bəhruz Yusifzadənin cəsusluq etdiyi bildirilir. Dövlət Təhlükəsizliyi Xidməti keçmiş Milli Təhlükəsizlik Nazirliyinin iki əməkdaşına qarşı Cinayət Məcəlləsinin 274-cü dövlətə xəyanət maddəsi ilə cinayət iş açıb. Bu barədə Dövlət Təhlükəsizliyi Xidmətinin yaydığı məlumatda bildirilib. Dövlət Təhlükəsizliyi Xidməti tərəfindən xarici xüsusi xidmət orqanlarının Azərbaycanda kəşfiyyat fəaliyyətinin təsbit edilməsi və qarşısının alınması istiqamətində intensiv araşdırmalar aparılır. Müəyyən edilib ki, xarici xüsusi xidmət orqanları tərəfindən maddi maraq müqabilində xüsusi təxəllüs verilməklə məxfi əməkdaşlığa cəlb edilmiş Azərbaycan Respublikasının vətəndaşı 1959-cu il təvəllüdlü İsmailov Zakir Əli Babaoğlu keçmiş Milli Təhlükəsizlik Nazirliyində şöbə rəisi və digər məsul vəzifələrdə işlədiyi dövrdə Azərbaycan Respublikasının dövlət təhlükəsizliyi və milli maraqları zərərinə fəaliyyət göstərərək tutduğu vəzifələrə görə ona məlum olan habelə əldə etdiyi əks kəşfiyyat fəaliyyəti üzrə sənədlər, şəxsi həyat barədə və digər məxfi məlumatları, eləcə də 2015-ci ildən etibarən təqaüddə olduğu dövrdə keçmiş əlaqə və imkanlarından istifadə edərək təhlükəsizlik orqanlarında baş verən dəyişikliklər barədə məlumatları Azərbaycan xüsusi xidmət orqanlarına qarşı kəşfiyyat işlərinin mümkün üsulları barədə təhlillərini müntəzəm xarici xüsusi xidmət orqanları təqdim etməklə dövlətə xəyanət edib. İstintaq zamanı Zakir İsmailovun xarici xüsusi xidmət orqanları ilə gizli və şifrəli yazışmaları, xarici xüsusi xidmət orqanlarına göndərilmiş sənədlər, gizli toplanılmış məlumatların olduğu elektron daşıyıcılar, səs yazmalar və iş üzrə əməliyyat kəsb edən digər çoxsaylı materiallar aşkar edilib. Zakir İsmailov Cinayət Məcəlləsinin 274-cü maddəsi ilə məsuliyyətə cəlb edilərək həbs edilib. Eləcə də müəyyən edilib ki, 1977-ci il təvəllüdlü Yusif Zədə Bəhruz Yaşaroğlu təhlükəsizlik orqanlarında xidmətdən ehtiyata buraxıldıqdan sonra xarici ölkələrə səfərlərində əvvəllər məxfi əməkdaşlığa cəlb edildiyi xarici ölkə vətəndaşının vasitəsilə onunla əlaqə quran xarici xüsusi xidmət orqanları əməkdaşları ilə görüşlər təşkil edib, onlar tərəfindən maraq müqabilində əməkdaşlığa cəlb edilib. Yenidən Azərbaycan xüsusi xidmət orqanlarından hər hansı birinə işə düzəlməyə cəhd etmək barədə tapşırıq alıb. Bəhruz Yusifzadə göstərilən istiqamətdə fəaliyyət göstərərkən ifşa olunub. Yusifzadənin cəsusluq fəaliyyətinə xarici xüsusi xidmət orqanlarından maddi vəsait qəbul etməsinə dair çoxsaylı video və sair materiallar əldə edilmişdir. Bəhruz Yusifzadə Cinayət Məcəlləsinin 274-cü maddəsi ilə həbs olunub. Azəl TV-nin inzibati qaydada həbs edilmiş baş redaktoru, sosial şəbəkələrdə kəskin tənqidi statuslar paylaşan Əfqan Sadıqov bugün dekabrın 27-sində azadlığa çıxıb. Əfqan Sadıqovun həyat yoldaşının bildirdiyinə görə, o cəza müddəti başa çatdığı üçün azadlığa buraxılıb. Əfqan Sadıqov bir ay əvvəl, noyabrın 27-sində Səbail rayon məhkəməsinin qərarı ilə bir aylığa inzibati qaydada həbs olunmuşdu. Əfqan Sadıqov bugün dekabrın 27-sində azadlığa çıxıb. Əfqan Sadıqov bir ay əvvəl noyabrın 27-sində Səbail rayonu məhkəməsinin qərarı ilə bir aylığa inzibati qaydada həbs olunmuşdu. O, inzibati xətalar məcəlləsinin 535.1-ci maddəsi ilə günahlandırılmışdı. Əfqan Sadıqov Prezident Administrasiyasının qarşısında aksiya keçirilən zaman bir çox jurnalistlərin gözü qarşısında saxlanılmışdı. O, ittihamı qəbul etmirdi. Əfqan Sadıqov saxlanmazdan əvvəl sosial şəbəkələrdə hakimiyyət əleyhinə kəskin statuslar paylaşırdı. Xatırladaq ki, Əfqan bundan əvvəl 2016-cı il noyabrın 22-sində saxlanılmışdı. Ona Cinayət Məcəlləsinin 127.2.3-cü maddəsi ilə ittiham irəli sürülmüşdü. O, icra hakimiyyətində bir qadına xəsarət yetirməkdə ittiham.
ittiham edilirdi. 2017-ci il yanvarın 12-sində Cəlilabad rayon məhkəməsi onu 2 il yarı müddətinə azadlıqdan məhrum etmişdi. Həmin ilin noyabrında isə Ali Məhkəmə Əfqan Sadıqovun cəza müddətini 2 il yarımdan 1 il yarıma dək endirmişdi. Bu il mayın 23-ündə isə azadlığa çıxmışdı. 4 il azadlıqdan məhrum edilən AXCB Gənclər Təşkilatının üzvü Fuad Əhmədlinin 26 dekabrda karsa salındığı bildirilir. 4 il azadlıqdan məhrum edilən AXCB Gənclər Təşkilatının üzvü Fuad Əhmədlinin 26 dekabrda karsa salındığı bildirilir. Dünən axşam almışam xəbəri, yəni orada görüşdən gələn bir nəfər xəbər gətirib ki, aparıblar, üstə kars veriblər, belə bir söz olur ki, amışsa belə hallarda qabacadan necə bir əhanə hazırlayırlar, bir təxribat edirlər, ondan sonra edirlər. İndi isə gözlənilmədən elə heç bir şey olmayıb, yəni son 2-3 gündə aparıblar. Mən də belə güman edirəm ki, bu onunla bağlıdır, bu mənim buradakı fəaliyyətimlə bağlıdır. Ona görə ki... Dünənki tədbirdəki çıxışınız mı və yaxud da ki, o tədbiri təşkil edin? Ola bilər. Dünənki tədbirdəki çıxışım, sonra oradakı müəyyən insanların ona daxil olunması, onlar bilirlər ki, o faktları mən bilirdim, ona görə o adamların adı ona saldı, bu 16-cı cəza çəkmə müəssisəsindən və penitensiar xidmətdən. Sonra mən penitensiar xidmətdə qəbuldə olanda, bu faktların bəziləri mən demişdim orada ki, bax, belə faktlar var, orada dəhşətli korrupsiya faktları, işgəncə faktları, ola bilsin bundan bir yandan narahat olmuşdular, bir yandan da adlarının ora salınmağı, hesabata salınmağı bilirlər ki, bu iş belə də deyilməyəcək. Ona görə indi də yəqin ki, bu mənə xəbərdarlıqdır ki, mən dilimi dinç qoyum. Çünki artıq mənə belə xəbərdarlıqlar olmaq ki, dilimi dinç qoyum, olmasa yaxşı olmayacaq. Bu kərsələ yəqin ki, ilk variantdır. Mən də dilimi dinç qoymaq fikrim yoxdur. Bu gün, yəsəm, çox 99% bu gün Elçin bəy gedməlidir olaraq, əkili Elçin Sadıqov. Çünki Əfqanın da məhkəməsi olmalıdır, içəri daxili məhkəməsidir, o zon daxili. Bəli. Əgər bu gün olsa, bu gün gedəcək, yox əgər sabah olsa, sabah gedəcək. Çox güman ki, bu gün olacaq. Ondan sonra orada Elçin bəydə kifayət qədər məlumat olacaq. Yəni, o qarşıda da olsa görüşəklər olur. Penitensiar xidmətin İctimaiyyətlə Əlaqələr Şöbəsinin rəhbəri Mehman Sadıqov deyib ki, Fuad Əhmədliyə qarşı hər hansı qəzəbdən söhbət gedə bilməz. Fuad Əhmədli 2016-cı il avqustun 18-də saxlanılıb Dövlət Təhlükəsizlik Xidməti və Baş Prokurorluğun birgə yaydığı məlumata görə Fuad Əhmədli Azərfon məhdud məsuliyyətli cəmiyyətdə çalışdığı müddətdə abonentlərin şəxsi məlumatlarını üçüncü şəxsə ötürüb. Bildirilib ki, Fuad Əhmədlinin mənzilində axtarış zamanı din xadimi Fətullah Gülənin çıxışlarının olduğu kitablar, CD disklər tapılıb. Fuad Əhmədli Cinayət Məcəlləsinin 302-ci və 308-ci maddələri ilə ittiham edilir. Bugün Azərbaycan Respublikasının baş naziri Novruz Məmmədovun sədrliyi ilə Azərbaycan Respublikası Nazirlər Kabinetinin 2018-ci il üçün iş planına uyğun olaraq Nazirlər Kabinetinin növbəti iclası keçirilib. İclasın gündəliyinə iki məsələ Azərbaycan Respublikasının 2019-2024-cü illər üzrə kiber təhlükəsizlik strategiyasının layihəsinin müzakirəsi və ictimai əhəmiyyətli qurumlarda maliyyə hesabatlarının beynəlxalq standartlarının tətbiqi vəziyyəti barədə hesabat daxil edilib. Dekabrın 27-sində Azərbaycan Respublikasının baş naziri Novruz Məmmədovun sədrliyi ilə Azərbaycan Respublikası Nazirlər Kabinetinin 2018-ci il işi üçün iş planına uyğun olaraq Nazirlər Kabinetinin növbəti iclası keçirilib. İclasın gündəliyinə iki məsələ Azərbaycan Respublikasının 2019-2024-cü illər üzrə kiber təhlükəsizlik strategiyasının layihəsinin müzakirəsi və ictimai əhəmiyyətli qurumlarda maliyyə hesabatlarının beynəlxalq standartlarının tətbiqi vəziyyəti barədə hesabat daxil edilib. Novruz Məmmədov deyib ki, müasir dünya üçün ciddi təhdid olan kiber cinayətkarlığın artması BMT-nin hesabatına əsasən hər il 1,5 milyondan çox insanın internet vasitəsilə edilən cinayətlərinin qurbanı olması faktı dövlət idarəçiliyi, bank, nəqliyyat, milli təhlükəsizlik və digər sistemlərin təkmilləşdirilməsini, kiber müdafiə tədbirinin genişləndirilməsini zəruridir. Sonra gündəlikdə duran məsələlərə dair nəqliyyat rabitə və Yüksək Texnologiyalar Naziri Ramiz Quluzaydənin və Maliyyə Naziri Samir Şərifovun məruzələri dinlənilib. Hər iki məsələ ətrafında müzakirələrdə Müdafiə Naziri Zakir Həsənov, Mərkəzi Bankın sədri Elman Rüstəmov, Dövlət Təhlükəsizlik Xidmətinin rəisi Mədəd Quliyev, Maliyyə Bazarlarına Nəzarət Palatası İdarə Heyətinin sədri vəzifəsini icra edən İbrahim
Alışov və başqaları çıxış ediblər. Geniş fikir mübadiləsindən sonra qərarı alınıb ki, Nəqliyyat, Rabitə və Yüksək Texnologiyalar Naziri Ramin Quluzadənin mövzu ilə bağlı məruzəsi nəzərə alınmaqla Azərbaycan Respublikasının 2019-2024-cü illər üzrə kiber təhlükəsizlik strategiyasının razılaşdırılmış layihəsi Azərbaycan Respublikası Prezidenti tərəfindən təsdiq edilməsi üçün təqdim olunsun. Avqust ayının 1-dən etibarən fəaliyyəti dayandırılan APA Holdingin rəhbəri Müsailə Mahirqızı yeni sayt açıb. Mahirqızı tip sahəsinə aid portal yaradıb. E-tip.az portalı barədə Müsailə Mahirqızının özü sosial şəbəkədə məlumat verib. Bildirib ki, həmin layihəyə Nurşən Quliyev rəhbərliyə edəcək. Ermənistanın baş naziri səlahiyyətlərini icra edən Nikol Paşinyan Rusiya prezidenti Vladimir Putinlə görüşdü. Moskvada Rusiya prezidenti Vladimir Putin ilə Ermənistanın baş nazir vəzifələrini icra edən Nikol Paşinyan arasında görüş keçirilib. RIA Novosti xəbər verir ki, Moskvada başdan görüşdə Paşinyan Rusiya ilə bütün sahələrdə münasibətləri inkişaf etmək niyyətində olduqlarını, Avrasiya İqtisadi İttifaqı çərçivəsində inteqrasiya məsələsinə də müsbət baxdıqlarını bildirib. Paşinyan Putini 2019-cu ildə ölkəsinə səfərə dəvət edib. Rusiya prezidenti həm söhbətini rəhbərlik etdiyi partiyanın seçkilərdəki qələbəsi münasibəti ilə təbrik edib. Ermənilər Paşinyanın ölkədə olmamasından istifadə edərək aksiya keçirib. Hökumət binasının qarşısında nəqliyyat şirkətlərinin vergi islahatına qarşı etiraz edən aksiyaçılar yolları bağlamaq da daxil olmaqla daha təsirli etiraz üsullarına əl atacaqlarını bildiriblər. Ermənistanın paytaxtı Yerevan şəhərindəki hökumət binasının qarşısında nəqliyyat şirkətlərinin vergi islahatına qarşı etiraz aksiyası keçirilib. Nəqliyyat və informasiya texnologiyaları nazir əvəzi Hoqob Arşakyan etirazçıları masa arxasında vəziyyəti müzakirə edərək çıxış yolu axtarmağa çağırıb. Etirazçılar 1-2 həftə ərzində tələbləri qəbul edilməzsə yolları bağlamaq da daxil olmaqla daha təsirli etiraz üsulları əl atacaqlarını bildiriblər. Gədəbəy rayonunda dəhşətli intihar hadisəsi baş verib. 1974-cü il təvəllüdlü Neymət İlyas oğlu Bayramov əl qumbarasını əlində partladaraq həyatına son qoyub. Gədəbəy rayonunda dəhşətli intihar hadisəsi baş verib. 1974-cü il təvəllüdlü Neymət İlyas oğlu Bayramov əl qumbarası ilə əlində partladaraq həyatını son qoyub. Özünü öldürən şəxs Nərman Nərmanov küçəsi 69 ünvanında yaşayır. Qədəbəy peşə liseyində fiziki tərbiyə fənindən dərs deyilmiş. Onun əvvəllər psixi qüsurunun olduğu bildirilir. Bundan əlavə, Neymət Bayramov həmişə maddi problemlərindən şikayət edilmiş. Onun bir neçə dəfə özünə qəsd cəhdləri də olub. Neymət Bayramovun həyat yoldaşı da həmin məktəbdə kitabxanaçı vəzifəsində işləyir. Qədəbəy peşə liseyində Neymət Bayramov nizam intizamlı müəllim olduğu bildirilir. Faktla bağlı rayon prokurorluğunda cinayət məcəlləsinin 125-ci maddəsi ilə cinayət işi başlanılıb, araşdırmalar aparılır. Bugünlük və bu saatlıq bizdən bu qədər. Sabaha eyni saatda görüşmək ümidilə. Sağ olun.